Gürcüstandakı Azərbaycan məktəblərində təhsil keyfiyyəti müzakirə edilib. Diasporla iş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradovla Gürcüstanın təhsil və elm naziri Mixail Çıxınkel arasındakı görüşdə Gürcüstanda Azərbaycanlıların sıx yaşadığı rayonlarda və paytaxt Tiflisdəki Azərbaycan evi tipli mərkəzlərdə kursların fəaliyyəti, burada Azərbaycanlıların ana dilini, gürcü və ingilis dilini öyrənmələri, eləcə də Heydər Əliyev fondunun qonşu dövlətdə həyata keçirdiyi layihələr barədə fikir mübadiləsi aparılıb. Gürcüstandakı Azərbaycan məktəbləri sayının azalmasının qarşısını almaq, tədris olunan fənlər üzrə milli kadrların çatışmazlığını aradan qaldırmaq, dərsliklərlə təminat istiqamətində addımların atılmasının vacibliyi vurğulanıb. Müzakirələr zamanı Azərbaycan dilli məktəblərdə uşaqların keyfiyyəti təhsil alması üçün yüksək ixtisaslı müəllimlərin işə cəlb olunması, həmçinin gürcü dilinin tədrisi ilə bağlı məsələlərə toxunduq. Bununla bağlı artıq pilot layihəyə start vermişik. Bu layihə azərbaycanlılara gürcü dilinin tədris olunmasının uşaq bağçalarından başlanılmasını nəzərdə tutur. Çünki dilin bağçada öyrədilməsi sonradan məktəblərdə şagirdlərin dili daha da yaxşı qavramasına kömək edə bilər. Biz Azərbaycan dilli məktəblərdə gürcü dilinin tədrisinə çox böyük önəm veririk. Gürcüstanlı nazir qeyd edib ki, bu amil azərbaycanlıların gürcü cəmiyyətinə inteqrasiya olunmasında mühüm rol oynayır.